Qərb xəbər, təşəbbüs inkişafın təməlidir. Son günlər sosial şəbəkələrdə Qazaxdan olan aktivistlər Qazax şəhərində şəhid bulaqlarının su gəlmədiyi barədə videolar paylaşırlar. Qərb xəbər olaraq Qazax şəhərində monitoring keçirdik. Şəhid adına olan bulaqlardan su gəlmədiyini müşahidə etdik. Su gəlməyən bulaqların birinci Qarabağ şəhidlərinin adına olduğunu gördük. Su gələn bulaqlar da var. Onlar isə ikinci Qarabağ müharibəsində şəhid olan şəhidlərimizin adına olan bulaqlardır. Məsələ ilə bağlı Qərb xəbərə Azərsu 8 nömrəli Qazax regional filialının rəhbəri Alı Hüseynov bildirdi. Dedi ki, bununla əlaqədar işlər gedir və biz yaxın günlərdə sözü gedən bulaqları təmir edib istifadəyə verəcəyik. Qərb xəbər olaraq bu məsələni əsas diqqət mərkəzində saxlayacaq.